Şəhərə çatan kimi fermaçıları sakinlər dövrəyə alırlar. Siz hamınız firmaya baxırsınız, izləyirsiniz. Nə suallarımız var? Bax, canlı gəlmişəm, həmçə Facebook-a gəlir suallar. İndi canlı olaraq iştirakçılar da buradadır. Sual verə bilərsiniz. Sizi maraqlandıran sualları. Mən dalaşıram. Hə, niyə dalaşırsınız? Bax, həmişə sizə o sual gəlir. Bir yerdə qalırıq ona görə. Qalma qal gəlir. Necəli xan, icazənizlə mən dalaşım. Tanınızla Nərmini. Firmanın ilk sakini və bir ildən çoxdur ki, firmada yaşayır. Əvvəla firma Mingəçevirdədir. Yəni, bu həyatın sayəsində biz Mingəçevirdə gəlmişik. Və siz tamaşaçıların qarşısındayız. Düzdür, biz dalaşırıq. Qardaşın sualı belə olur ki, niyə dalaşırsınız? Qapalı məkandır. Yəni, istər-istəməz əsəblər gərilir. Həm də elə insanlar var ki, hansı hərəkəti eləyir, sözü deyir, amma danır. Biz axı özümüzü izləmirik ki, kim hansı söz deyib, kim hansı hərəkət eləyir. Bu anda tamaşaçılar bizə baxıb fikirlər söyləyir. Çox sağ olun, bizi izləməyə davam edin. Təşəkkür edirik.